Təxminən gəlir elə olur saat 5-də, səhər tezdən, elə olur 6-da, elə olur saat 1-də, 2-də, elə olur saat axşam saat 12-də gəlir, saat 5-də qayıdırıq. Yəni, beləncində dəyişir. Niyə məhz o saatları seçirsiniz? Yəni, biz bura əsasən balıq tutmağa görə gəlirik, yəni çox vaxtı balıq tutmağa, arada da elə olur həvəsə gəlirik, dənizə gəlib girir eləyirik. İyunun 15-dən Azərbaycanda çimərlik mövsümü açıq elan edilib. Dəniz kənarı istirahət mərkəzlərinə axın isə daha öncədən isti havaların başlaması ilə start götürüb. Lakin bəzən bu əyləncə bir sıra problemlərlə də nəticələnir. Yayın gəlişi ilə insanlar çimərliklərə üz tutur, amma bir şey nəzərə almaq lazımdır ki, yayın ən gözəl əyləncəsi olan dəniz həmçinin təhlükə mənbəyidir. Burada söhbət təkcə boğulma riskindən getmir. Həmçinin günəş şüaları və dəniz suyunun insan orqanizminə təsirindən də gedir. İyun ayının ortalarından başlamışam gəlməyə. Təxminən bir aydır gəlirəm. Saat səhər 12-də planlaşdırıram gəlməyi. Axşam 5-ə kimi də oluram. Belə saat amma məsələ görürəm 6-dan sonra gələsiniz. Çünki günorta vaxtları çox isti olur. Əsasən cəmaat 6-dan sonra gəlir. Və siz Nəcəb o vaxt gəlirsiniz? Mən ümumiyyətlə tələbəyəm. Gələndə də həmişə tələbə yoldaşlarımla gəlirəm. Bura daha çox çimməyə yox, zaqar almağa gəlirəm. Ölkənin bəzi çimərliklərində suyun çirklənmə səviyyəsi normadan yuxarıdır. Bu barədə aidiyyəti qurumlar tərəfindən xəbərdarlıqlar da edilib. Vətəndaşlar buna məhəl qoymadığı halda müxtəlif dəri və mədi bağırsaq xəstəliklərinə yoluxma hallarda qaçılmaz olur. O çimərliklərdəki dəniz suyunda mikrob ədədinin sayı çoxdur. Onlar bağırsaq infeksiyaları törədir. Dizinteriya kimi, salmonelloz kimi və digər xəstəliklər törədə bilər. Ona görə bunların qarşısını almaq birinci növbədə ondan ibarətdir ki, çimərliklərdən bakterioloji, suyun bakterioloji müayinəsinin cavabından sonra istifadə olmalıdır. Gün vurmadan qorunmaq üçün müəyyən tələblərə əməl etmək vacibdir. Bol D vitamini qəbul etmək istəyənlər günəş şüasının altında uzun müddət qaldıqda bu artıq ciddi fəsadlara yol açır. Biz günəş aylarında, yay aylarında gün vurma ilə bizim təcili tibbi yardım şöbələrimizə də müraciətlərin sayı çoxalıb. Bu əvsullar olsun ki, insanlarımızda bəzən ilkin etapda çox da ciddi qarşılanmır, amma bu çox ciddi həyatı təhlükəli anlarla gətirib çıxara bilir. Çünki birbaşa günəşin ultrabədən şüaları başa və bədənə təsir etməsi nəticəsində orqanizmdə su-duz mübadiləsinin pozulması, susuzlaşma, beyin-qan dövranının pozulması və ümumi qan dövrana mənfi təsirlər insanlarda ilk öncə baş gicəllənmə, baş ağrılı, halsızlıq, ürək bulanma, qusma, ishal kimi durumlar, ciddi tərləmə yarana bilir. Bütün bunlar nəzərə alınaraq, mütəxəssislər günün qızmar vaxtında saat 1-dən axşam 6-ya dək çölə çıxmamağı məsləhət bilir. Açıq havada olmaq məcburiyyətində qalanlara isə bambıq və kətan paltarlardan, baş geyimi və gün eynəklərindən istifadə etmələri, bundan başqa gündəlik 3 litrdən artıq maya qəbul etmələri tövsiyə olunur. Zeynəb Fərəcizadə, Səfər Nəsirov, İTV Xəbər.